Göyçayda bacısı kızını boğaraq öldürməkdə təqsirləndirilən Vüqar Bədəlovun barəsindəki hökmdən yenidən kassasiya şikayəti verilib. Pravdazın məlumatına görə Ali Məhkəmədə keçiriləcək proses avqustun 9-una təyin edilib. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o 14 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Hökmdən narazı qalan məhkum apellyasiya şikayəti verib. Birinci instansiya məhkəməsinin çıxardığı hökm isə dəyişdirilmədən saxlanılıb. Ali Məhkəmədə şikayəti təmin etməyib. Məlumat üçün qeyd edək ki, hadisə 2021-ci il mayın 9-u saat 06 radələrində Göyçay rayonu Bığır kənd ərazisində qeydə alınıb. Belə ki, kənd sakini 2002-ci il təvəllüdlü Fatimə Məmmədova dayısı Vüqar tərəfindən yastıqla boğularaq qətlə yetirilib. İttihama görə dayı bacısı qızını namus üstündə öldürüb. Belə ki, Fatimə nişanlı olub. Lakin o sonradan nişanlı olduğu halda evdən qaçıb və yenidən evə qayıdıb. Hadisə günü Fatimə evdə ayrı-ayrı şəxslərlə uca səslə telefonla danışıb. Vüqar Bədəlov bacısı qızının bu hərəkətlərinə irad bildirib. Fatimə isə onun nalayiq ifadələrlə təhqir edib və dayısına əhəmiyyət vermədən yenidən telefonla danışmağa başlayıb. Daha sonra Vüqar Fatimə yatan zaman onu yastıqla boğaraq öldürüb. İstintaq orqanı tərəfindən Vüqar barəsində cinayət məcəlləsinin müxtəlif ağırlaşdırıcı maddələri ilə cinayət işi başlanıb. Məlumat üçün bildirək ki, Vüqar Bədəlov ifadəsində Fatimənin TikTok sosial şəbəkəsində bir çox video görüntülərinin yayıldığını bildirib.